Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının ölkəmizdəki səfiri Fergus Old dövlətimizin başçısını qarşıladı. Prezident İlham Əliyev matəm kitabına ürək sözlərini yazdı. Sonra dövlətimizin başçısı səfirlə söhbət etdi. Çox kədərli hadisədir, amma həyatın qanunlarını heç kim dəyişdirə bilməz. Və bir daha Britaniya xalqına başsağlığı vermək istəyirəm. Çox sağ olun. Kraliçə ilə şəxsən tanışam. Onunla iki dəfə görüşmüşəm. Birinci dəfə hələ mən prezident vəzifəsinə seçilməkdən 1997-ci ildə Buckingham Sarayına dəvət almışdım kraliçanın doğum günü münasibətilə. Və o Sokarın vice prezidenti kimi mənə belə bir dəvət göndərilmişdi. İlk dəfə burada, təbii ki, orada bir çox adamlar var idi. Sadəcə olaraq tanışlığımız oldu. Ondan sonra da ölkənizdə səfərim çərçivəsində Ülyə Xəzrət Kraliçə ilə görüşmə imkanım olmuşdur. Çox xoş təsiratlar bağışlayan bir insan idi. Və bildiyim kimi, bu yaxınlarda bizim nümayəndə heyətimiz mənim adımdan ona Qarabağ atını hədiyyə etmişdi. O da baxmayaraq ki, artıq səhhətində müəyyən problemlər var idi, özü şəxsən bu hədiyəni qəbul etdi. Və bu haqda da məlumat var. Çox gözəl bir insan, böyük xadim və əlbəttə ki, ilk növbədə Britaniyanın rəmzi olan tarixi şəxsiyyətdir. Azərbaycan xalqı adından bir də başsağlığı verirəm. Krala təbrik məktubu da göndərmişəm. Məktubda da göstərdim ki, əminəm ki, əlaqələrimiz bundan sonra da uğurlu inkişaf edəcək. Çünki bir çox sahələrdə biz doğrudan da çox yaxın əlaqələrə çatmışıq və ümid edirəm ki, yaxın gələcəkdə bu əlaqələr daha da genişlənəcək. Çox sağ olun. Karoliçinin vefat münasibətlə səfirliyə gəldiniz üçün çox sağ olun. Həmçinin Kral Charles və başnazirə göndərdiniz başsağlığı məktubuna görə sizə dərin çox sizin dərin təşəkkür edirəm və göndərdiniz digər ölkələrimiz arasında münasibətlərin inkişafında çox əhəmiyyətlidir.